Bir müddət öncə xalq artisti Emin Ağalarov sosial şəbəkədə Zaur Kamalın olduğu videonu paylaşmışdı. Videoda məşhur Azərbaycanlı ifaçı Johnny'nin arxiv görüntüləri əks olunub. Xəzər TV-də yayımlanan 5-də 5 verilişin aparıcısı Zaur Kamal veriliş zamanı süzgədən paylaşımdan danışıb. Keçən verilişdə biz məşhur müğənnini Johnny'nin görüntülərini efirə verdik. 10-12 il əvvəl Aizuar verilişində çəkilmişdi o görüntülər. Həmin videoda Johnny, mən Moskvada yaşayacağım və dünyaca məşhur müğənni olacağım demişdi, dedi və sözünün üstündə də durdu. Həmin görüntüləri Emin Ağalarov da Instagram hesabında paylaşdı. Emin həmişə Johnny'ye dəstəkdir. Biz de Azərbaycanımızı xaricdə bu cür təmsil edən gənclərimizlə fəxr edirik. Bizim üçün fəxrdir ki, Azərbaycanı xaricdə tanıtdırır. Bu cür insanlara eşq olsun.